Salam dostlar. Bugün yenə DevSecOps dərslərimiz davam edir. Bu günləri biz DevSecOps dərslərindən ə, Dust öyrənəcəyik, Dynamic Application Security Testing və müəyyən lablarımız olacaq. Onların üstündə biz nə edəcəyik? Müəyyən testlərimizi aparacağıq. İndi biz baxaq görək ümumiyyətlə Dust nədir və bu bizə nəyə görə lazımdır? Müəyyən şirkətlər var ki, onlar hətta öz daxilində DevOps mühitini, DevSecOps mühiti ora əlavə eləyəndə, yəni ki, DevSecOps mühiti quranda çalışır birinci Dust alır. Yəni ki, bu düzgün yanaşma deyil. Birinci SAST alınmalıdır, SCA alınmalıdır, Container Security alınmalıdır. Çünki kodun özü təmiz olmalıdır. Sonra Dust vasitəsilə o kod, belə deyək də, kompilyasiya olunmuş kod, yəni ki, artıq publish olunmuş web server və yaxud da ki, digər applicationlar Dust vasitəsilə yoxlanılmalıdır. Düzdür, əgər SAS-da əgər hər hansı bir boşluqlar varsa, onlar fix olunubsa, düzəlinibsə, developerlər tərəfindən, yəni ki, Dust çox cüzi şeylər tapacaq və orada pentesterlər müəyyən testlərini aparacaq. Nüfuz etmələrini davam edəcək. Demək, ümumiyyətlə Dust nədir? Dust Dynamic Application Security Testing deməkdir. Demək, applicationların runtime vəziyyətdə olarkən zəiflikləri aşkar edən bir tooldur. Kod səviyyəsində yoxlamır. Yalnız real time olan testlərini həyata keçirdir. Dust nə edir? Demək, application-ı eksternal olaraq yoxlayır. Yəni ki, ona bir belə deyək, target verirsiniz. Hansı ki, o targetdə web serveri var. Onu başlayır test eləməyə. Ora inputlar göndərir və cavabları analiz etməyə başlayır. Hansı boşluqları ən çox tapır? SQL injection, XSS, CSRF və digərləri. Yəni bu boşluqları tapmaq üçün nəzərdən tutulur. Yəni bir şey vururum ki, Dust port tapmır mmap kimi. Yəni ki, yalnız və yalnız web boşluqları əldə etmək üçün lazımdır. Dust'ın əsas xüsusiyyətləri hansılardır? Kod səviyyəsində işləməz xüsusiyyətləri. O heç vaxt işləmir. Source kodu tələb olunmur. Yəni ki, source kodu ancaq SAS baxır o işə. Source koda SAS baxır, kodun kitabxanalarına və dependencylərinə isə nə baxır? SCA baxır. Live application lazımdır. Yəni ki, application işlək səviyyədə. Yəni ki, real world ssenari təhlilləri istifadəçi baxış bucağından vulnerability-ni tapır. CI/CD pipeline-a inteqrasiya etmək olur. Test avtomatlaşdırıla bilər. Yəni ki, biz bunu pipeline-a qoşa bilərik. Pipeline-da müəyyən stage-lər keçəndən sonra deployment olunandan sonra və sonda isə target olaraq hansı ki IP adres bizi publish olacaq və yaxud da domain adımız var, o publish olacaqsa, orada onu başlayacaq Dust tool skan etməyə və müəyyən boşluqlar çıxartmağa. Sonra çoxlu false pozitivlər ola bilər. Yəni bu da qaçılmazdır. Yəni hər zaman false pozitivlər hər zaman ola bilər. Dust necə işləyir? Application test və ya staging mühitində deploy edilir. Dust tool URL-lərə sorğular göndərir. Yəni ki, URL-lərə sorğular göndərir. Server cavabları analiz olunur, vulnerability'lər hesabat şəklində çıxarılır. Yəni ki, sırf bu səviyyədə çıxarılır. Məşhur Dust tool'ları hansılardır və gündəmdə, belə deyək də, dövrümüzdə ən çox hansı Dust tool'lardan istifadə edirlər? Birinci o WhatsApp-dır. Open source-dur bu. Bunu, belə deyək də, olmayan yerdə tool-dur da istifadə etmək olar. Ki, eləməməkdənsə eləmək, yəni ki, əgər bir şirkətin, belə deyək, maliyyəsi yoxdursa almağa Dust tool-u. Yəni ki, o WhatsApp-dan istifadə edə bilər və məndə digərləri də var. Onların adlarını qeyd eləmişəm. Burp Suite Enterprise-da istifadə edə bilərsiniz. Commercial.
Sonra Akunetix'də istifadə edə bilərsiniz. NetSparker'da istifadə edə bilərsiniz. Puppet Spider'da istifadə edə bilərsiniz. Mən şəxsən Akunetix istifadə etmişəm, Burp Suite istifadə etmişəm, NetSparker istifadə etmişəm. Yəni ki, bunlar pulludur. Amma bunların içində ən yaxşısı, yəni Burp Suite Enterprise-dir. Yəni ki, mən onun həqiqətən testlərini aparmışam. Yəni ki, orada müəyyən testlər olunub. Yəni həqiqətən keyfiyyətlidir. Dust DevSecOps daxilində, yəni CI/CD pipeline-a Jenkins GitHub Action Dust mərhələsi əlavə olunur. Yəni ki, deployment-da Jenkins GitHub Action-da təkcə deyil və digərlərində GitLab olsun, Bitrise olsun, nə bilim və digər CI/CD dəstəkləyən hamısında istifadə edə bilərsiniz. QA testlərinin mərhələsi, deployment-dan sonra avtomatik scan, mən incənə bundan qabaq söylədiyim kimi. Vulnerability managementlə tapıla bilər və tapılan zəiflər Jira-ya yönləndirilir ki, task səviyyəsində baxsınlar, görsünlər hansı boşluq harda baş verib və onun qarşısını almaqdan ötəri hansı işlər görülməlidir. Dust'ın üstünlükləri nədən ibarətdir? Real World atak simulyasiyasıdır. Kod bilikləri olmadan istifadə oluna bilər. İstifadəçi baxışına əsaslanan zəifliklər aşkarlanır. Compile olunmuş application API və ya web frontend exposed edirsə, Dust onu test edə bilər. Dust məhdudiyyətləri. Source kod zəifləri tapmır. Yəni ki, Dust source kod tapmır da. Yəni ki, ancaq source kodu bundan qabaqki dərslərimizdə nə öyrənmişdik? Ancaq SAS əldə edə bilir. Application tam test üçün reachable olmalıdır, yəni əlçatan olmalıdır. Dinamik content və authentication sistemlərində çətinlik yarana bilər. Yəni ki, müəyyən bir çətinlik ola bilər. Dust işləyən vaxtda müəyyən bir yükləmələr ola bilər. Yəni ki, bu da qaçılmazdır. Ona görə də bir şey də sizə vurğulayım. Dust həmişə scan edəndə prod səviyyəsində fast onu həmişə istifadə edirlər. Pre-prodda isə deep scan verirlər. Yəni bunu da özünüzdə bir yana qeyd edə bilərsiniz. Tədris üçün yəni tövsiyələr hansı, nəyin üstündə biz demo göstərə bilərik? OWASP ilə demo, məsələn, G-Shop, DWA, sonra CI/CD-də pipeline-da Dust inteqrasiya nümunəsi, scan report üzrə analiz və remediation izahı. Biz bunu gələcək dərslərimizdə keçəcəyik. Mən danışdığım kimi biz bütün toollar haqqında keçirik və bundan sonraki dərslərdə başlayacaq o toolları nə etməyə dostlar? CI/CD üzərindən inteqrasiya eləməyə. İndi isə biz çalışacağıq ki, Dust lablarından istifadə edək. Bizim artıq serverlərimiz mövcuddur. Onlar hamısını qurmuşam. Yəni ki, boşluğu olan serverlər qurmuşam. Yəni G-Shop onu test kimi istifadə edirlər. Və çalışacağıq ki, birinci OWASP-dan istifadə edərək nə edək dostlar? Bizim görürsünüz bir dənə down vulnerability web application var və bir dənə də OWASP G-Shop var. Biz bunları Dust vasitəsilə nə edəcəyik? Yoxlayıb boşluqlarını aşkar edəcəyik. Və gələcəkdə biz bunları CI/CD-dən inteqrasiya etmək üçün bizə sadəcə API-lar lazım olacaq. Həmənki Dust-ın API-ları ki, avtomatik olaraq qoşulacaq Dust-a və nə edəcək? Scan aparacaq. Biz hal-hazırda manual testlərimizi eləyirik. İnşallah gələcək dərslərimizdə biz çalışacağıq ki, nə edək? Mən DevOps mühiti artıq qurmuşam. Orada bu belə deyək, Dust scanları edəcəyik və çalışacağıq ki, hətta Telegram vasitəsilə məsəl üçün Dust scan qutarandan sonra və ya da SAS scan qutarandan sonra bizə report şəklində orada ata bilər. Yəni ki, biz real time olaraq həm də orada görə bilərik. Düzdür, müxtəlif messengerlərə qoşa bilərik, Teams-ə qoşa bilərik, Telegrama qoşa bilərik və digərlərə. Slack var, ona qoşa bilərik.
fərqi yoxdur. Hamısına qoşmaq mümkündür. İndi dostlar nə edirik? Bir dənə də şeyi vurğulayım burada. Burada demək, hə, demək burada bizim artıq Dastımızı yükləmişik. Bizim Dastımız mövcuddur. Bu bizim web serverdir. Bax, bu bizim boşda olan web serverdir. Bu isə bizim Dast serverimizdir. Hansı ki, onu skan edəcək və bizim burada Docker images baxsaq, görürsünüz burada bütün Dast proqram, belə deyək, toolları mövcuddur. Zap proxy var, SSL analiz var burada, Nikto var, Mmap var. Bir dənə də vurğulayım ki, bir şeyi təkcə əgər biz Dast əgər skan edəcəksə, web serverimizin hansı boşluqları var, məsələn SQL injection'dır, XSS'dir orada, CSRF, SSRF, IDOR və digərlər varsa, onu ancaq belə deyək də, bu ancaq web tərəfini skan edəcək. Ancaq yox, sabahsı gün sizə deyəcəklər ki, məsəl üçün həmənki serverin bizə portları, biz skan eləməliyik ki, onun portları var yoxsa yox. Onu müəyyən etmək lazımdırsa, biz önce Mmap'dən istifadə edə bilərik, onu da avtomatlaşdıra bilərik. Yəni mümkündür. Mümkündür ki, onu da avtomatlaşdırmaq. İndi biz belə deyək, indi biz çalışacağıq ki, nə edək dostlar, bunu sizlə bərabər test eləmək. Yəni ki, test eləmək, belə deyək, sadəcə buradan mən sizdən qabaq görürsünüz, bütün imicləri pull eləmişəm özümdə, atmışam və zapı da götürmüşəm, Ovaz zapı da götürmüşəm, artıq hamısı mövcuddur. Yəni ki, o da istəsəz onun haqqında da description-da qeyd eləyərəm. Məsəl üçün, bizim bir dənə belə bir serverimiz var. Görürsünüz. Biz onu skan eləyəcəyik və XML formatında onu report kimi çıxardacağıq və biz onu nə edəcəyik? Əvvəlki öyrəndiyimiz dərslərdə Defectorja deploy eləyib və boşluqlara ümumi baxacağıq. İndi biz skan edək. Skan edək, ona qədər mən pauza eləyəcəm. Narahat olmayın, error falan çıxmayacaq. Sadəcə vaxt getməsin deyə ona görə. Gördüyünüz kimi artıq skan bitdi. Görürsünüz boşluqlar bizə artıq çoxlu boşluqlar çıxartdı. Görürsünüz. Hamısı nədir dostlar? Hamısı artıq görünür. Yəni bu boşluqları çıxartdı, müəyyən elədi bizim üçün və nə elədi? Burada demək zap report faylı düzəltdi. Ora XML formatında nə elədi? Bunu da keçən dərsdə öyrəndiyimiz kimi bizim defektorjumuz var. Biz gidib öyrənmişdik, istəsəz yenə də eləyərəm. Biz produktlara baxaq. Silək bunu. Silək bunu ki, rahat biz nə eləyək? Eləyə bilək bunu. Sizdən qabaq mən eləmişdim, sadəcə yenə dedim. Add product eləyək, yazaq bura, nə bilim, zap scan. Bir dənə də bura kopyalayırıq, sadəcə description kimi. Bunların adını burada müəyyən edirik. Submit edirik və findingə gəlib burada göstəririk burada vaxtı və burada seçirik zap scan, görürsünüz gəldi və nə edirik? Seçirik biz burada zap report XML elədik. Bir dənə import edirik. Və gördüyü kimi bütün boşluqlar hamısı hara düşdü? Bura düşdü. Göründüyü kimi biz Dastla manual olaraq skan elədik ya dostlar, manual. Manual olaraq skan elədik, avtomatlaşdırmamışıq hələ. Bunda biz nə etdik? Gördük. Bu web tərəfidir. Yalnız webi yoxlayırıq. Əgər yox sabahsı gün sizə lazım olsa ki, məsəl üçün digər proqram belə deyək, Dast toollarla bunlar open source hamısı. Ona görə məsəl üçün Mmap-la yoxlamaq. Tutaq ki, Mmap-la istəyirik biz yoxlayaq. Mmap-la bir dənə yoxlayaq, görək nə alınır.
İndi tutaq ki, biz həmənki serverin bilməliyik ki, hansı portlar orada nədir, aktivdir. Atdıq bura. Bunun adını burada mən bu tempəyə açım, problem yoxdur. Bir dənə bunu skan eləsin, sadə skan. Aha, çıxartdı ki, burada 80-80-cı port açıqdır, bir də 80-81. Məsələn, belə baxanda əgər sizin applicationınız çölə publish olunubsa, orada 22-ci portu açılmağın nə mənası var ki? Yəni ki, olmaz açmağa həmənki web serverdə. Daxili açıla bilər, xarici olmaz. Görürsüz, biz burada hətta nə çıxartdıq üzə? Gedək bir dənə tmp faylına. Tmp. Ehtiyac deyil. Ehtiyac deyil, biz artıq bildik. Bir dənə də mən papka yaradım. Make clear report məsələn nmap. Düzdür. Demək ki, onu nmap dəqiqə home və nmap report nmap ora atsın görək. Report nmap özür istəyirəm. Reportu çıxartdıq. Biz burada ehtiyac deyilik. Belə adı belə eləsək də bunu görəcək. Adı belə eləsək də nə olacaq? Bunu görmək olacaq. Bunda report çıxartmaqdan ötəri burada bir opsiya var nmap'da, onu qoymalıyıq. Bircə dəqiqə. Bircə dəqiqə. Bir dəqiqə baxaq. Yadımdan çıxıb. Nmap XML output OX belə də deyəsəm bu. O yox, burada olmalıdır. Fərqi yoxdur. OX olmalıdır deyəsən. Mənim yadımda qalan budur. OX home cube report məsəl üçün nmap.xml. Düzdür dostlar? XML-dır. XML. Baxaq görək bizə nə verəcək. Baxaq. No such file. Yoxdur file. Bir dəqiqə. Çıxartmadı. Bir dəqiqə. Orada file yoxdur. Maraqlı axı, bu yaratmalıydı bunu. Neysə, belə də eləmək olur bunu. Yəni buradan da götürə bilərik. Maraqlıdır amma. Çox maraqlıdır. Baxım görüm bunu düzəltmək olarmı? XML X bir dəqiqə tapacağıq. Dəqiqə. Mən nəyə görə bu errorları göstərirəm dostlar? Çox adam bu errorları göstərmirlər. Dostlar, çox sadə bunu tapdım. Skan elədik, artıq var burada. Report. Görürsünüz, burada mövcuddur. XML formatında. Oradan da baxa bilərsiniz. Yəni, buradan da baxa bilərsiniz. Fərqi yoxdur. Ona görə də yəni görürsünüz, bu bir skan, bu sadəcə hostu skan edib portları müəyyən etməkdir. Orada da digər nmap sintakslərdə istifadə edə bilərsiniz. Problem yoxdur. Sonra, yəni Nikto da istifadə edə bilər. Eyni şeydir. Yəni ki, eyni. Mən ikisini göstərdim, tam hamısını göstərmədim.
Yəni bunlar open source-dur. Yenə də özünüz üçün testlərinizi apara bilərsiniz. Burada çətin heç nə yoxdur. İnşallah biz gələcəkdə dərslərimizdə çalışacağıq ki, bu işləri neyniyək dostlar, avtomatlaşdıraq. Yenə deyirəm, hər bir işdə errorun çıxmağı gözəl bir şeydir ki, hər hansı bir səhvi, etdiyiniz səhvi görürsünüz və onu düzəltməyə çalışırsınız. Bu da sizin üçün böyük bir nailiyyətdir, həqiqətən də. Deməli dostlar, sonra və salam, bu qədər. O WhatsApp-la elədik, Mmap-la elədik. Mmap-la elədik burada testlərimizi. Bunlara ehtiyac deyil. Bunlara özünüz də eləyə bilərsiniz. Bunlar da sadə bir skanlardır. Yəni ki, bunu götürüb atsaz belə, bu da sadə bir skan kimi neyəcək? Skan eləyəcək. Gördünüz, başlayır skan eləməyə. Başladı neynəməyə? Boşluqları çıxartmağa. Görürsünüz, hamısı müəyyən olunur. Bunu da report şəklində generasiya edə bilərsiniz. Hamısı yəni mümkündür. Digər isə SSL skan eləyir deyə, ona görə bizdə SSL yoxdur. Ona görə bir dənə baxaq görək bu bizim bir dəqiqə bizim Defectosion yox, bu da SSL deyil. SSL deyil. Bura qədər dostlar. Yəni ki, Dust haqqında müəyyən anlayışınız yəqin oldu. Yəni Dust hər bir DevOps mühitdə Dust'ın deploymentdə konfigurasiyası, yəni ki, stage'lərə əlavə olması mütləqdir. Yəni SAST-ımızla skan elədik. Əlbəttə ki, SAST skan elədik, orada boşluqlar tapıldısa və onu fix olunmursa, yəni Dust'ın skan eləməyi mənasızdır. Oradakı fix olunmalı ki, Dust'a gəlib çıxardığı xırda-xuruş bir şeylər çıxsın. Ondakı, yenə deyirəm, pentesterlər onu manual skanlarla yoxlayır və yenə də testlərini eləyir. API pentestlər eləyir, web pentestlər eləyir hamısını. Yəni ki, orada hamısı müəyyən testlər olunur. Yəni ki, əsas birinci SAST-ın skan eləməyidir. Dust sonda skan olur, real time vəziyyətdə. Və salam dostlar, bu qədər. Hamınıza uğurlar arzulayıram. İnşallah gələn dərslərdə yeni mövzular olacaq. Yenə də görüşəcəyik. DevSecOps dərslərimiz davam edir.